А ты знаешь, я никогда не видел море. Батька мечтал с мамкой. Не получилось у них. И я мечтал с женой и детьми приехать на отдых. Видишь эту фотку? Ее мне передали, когда мы выезжали из части. Жена родила двойню, близняшки. Назову одну Манькой, а другую Анькой. Жду не дождусь, когда я их увижу. Даже не верится, что они друг на друга похожи. Как ты думаешь, когда это все закончится? Да еще ничего и не начиналось. Так, готовься. Приказ закрутить. Есть. Есть приказ. Отбой связи. Запустить шарманку! Закрутить гусы! Идем на Баку! Идем на Баку, пацаны! Идем на Баку! Ağrıdaca. Bəs onda niyə eləyirik? Ürəkli olmaq üçün. Yəni heç nədən qorxmamaq üçün? Ürəkli olmaq üçün. Yaxşı. Amma ehtiyatla. Narahat olma. Uzan. Unutma ki, bu məndə iki dəfədir. Yaxşı. Sağ. İndi sən də oldun ürəkli. Xoşa gəlin. Mən tələsirəm, aeroporta gedməliyəm. Gedək. Sən bir gün bizi partlatacaqsan, ha? Yaşama mən düzətmişəm, mən partlatmaz. Mehdi qardaş, bilmirsən bugün hansı gündür? Vasif ağzındakı sigareti söndürməsə, hamımız üçün ahirət günü olacaq. Larisə olmasaydı, qaçırdardım, ha, səni? Amma Larisə buradadır, gözəl. Necəsən? Ну как? Еще Мишель рядом? Обижаешь, начальник. Инглапчыларын мюрадиаты. Кулағас. Бәзіләрі дейір ки, біз гере мүстәгилігімізі істі кабинеттерді отырарақ, әлімізді силах еріне гелемді, парламент yolu ile демократик ислаатлар апарарақ қазанақ. Və yalnız bu yolla Azərbaycanı SSR-in tərkibindən çıxartmaq mümkündür. Məncə, bu zəif, savaşdan qorxan və milli satqınların mövqeyidir. 1986-nın Almata və 1989-un Tbilisi baharları bizə bir daha sübut elədi ki, SSR-i adlı varlıq xalqları silah gücü ilə kölələşdirən vəhşi heyvandır. Və bu heyvan yalnız bir dili başa düşür. Silah gücünə. Buna sübut 1989-da Sovet ordusunun məğlubiyyətlə Əfqanistanı tərk eləməsidir. Odur ki, xanımlar və bəylər,
Məncə, Azərbaycan xalqı gərək əvvəlcə küçələrə çıxsın və əlində silah öz müstəqilliyini qazansın, dövlət qursun və yalnız bundan sonra parlament islahatları ilə demokratik ölkə quruculuğuna başlasın. Sən lap əcdahasan. O nə cəb Azərbaycan qəzətinə vermişsən, çap eləsinlər. Heç kəsə ağız açmaq istəmirəm. Yüzlərlə kopya eləyib şəhərə paylamışım. Maladır. Müstəqillik qazanmaq üçün belə imkan Azərbaycana bir də nəsib olmayacaq. Odur ki, kişi və qadın, cavan və yaşlılar bugün çox şey qazanmaq üçün hər şeyi itirməyə hazır olmalıdırlar. Milli müdafiə şurasından. Bax bu gənc mənə gedəcək. Vəssalam, konsert qurtardı. Dağılışın. Kimsə nəsə. Hadi. Kimsə nəsə. O vəsiqədə məndə 7 dənədir. Sən kimlə yüzünü yola vermişəm əmə? Gəl bura mənə şan. Kim bir ikisi. Buna bax. Nə də? Babat olup, beni ötürmeyin. Eğer hakikaten de sizden kimi cansızdursa, onu mehkeme gözlüyor. Sen de benim bu kardeşimi terzi olarak yaparsan taraf matolojiye. Onun da bunları yolsa geçsinler. Oğlum da ötürmeyin beni. Düş kabakma. Üstte reis. Ne durmuşsunuz? Kömeliyim de bir kep her yerden kaldıran. Oradan bir maske çal. Atam da Ermeni. Yoksa ana? Atam Azerbaycanlı da. Anam ise Ermeni. Yok şimdi aradadılar. Pasportun üstünde. Üstümdedir, üstümdedir. Anamı paronla yola saldım, ara. Özüm burada kaldım. Familia nedir? Allah verdi ya. Ne? Allah verdi ya? Abi sen ne desen atam Azerbaycanlı da ha? Atam Azerbaycanlıdır. Ara Azerbaycanlıdır. Sadece anam dedi ki Allah verdi ya familiyasının üstüne götürsen bütün kapılar yüzüne açılacak. Anam düz demirdi. Anam? Allah verdiği an evvelinde düz deyip. Ama ahırında katıqlayıp. Pulun var? Yok pul hanı pul. Pul mende yoktu. Al. Götür. Bu nedir? O. Hemen anonun dediği kapılardı. Bir açılır üzüver. At sizden 2 tane 50 rubl götür kalanı getir bana. Çok sağ ol Cavir Tani çok sağ ol. Söz verirəm. İnşallah bu məsələlər bitsin. İki qatını qaytaracağım sənə. Ya, ya. Nə sən qayıtmağın lazımdır, nə də mənim bu pula ehtiyacım var. İndi sənə bir söz deyirəm. Diqqətlə mənə qulaq asırsan. Ha? Mən maşından düşürəm, gedirəm siliyet almağa. 5 dəqiqəyə qayıdıram. Və sənin maşında görmürəm. Aydındır? Aydındır, aydındır. Başa düştü. Necəsən? Ayda. Zibil uşağı. Tankları şəhərə çəkdilər. Yo canım. Tank deyil.
Bə nədir? Bu bizim milli dirçəlişimizdir, azadlığımızdır. Öz ayağı ilə qucumuza gəldi. Bilirsən, müstəqillik Azərbaycana heç vaxt belə yaxın olmamışdı. Bu xalqın ürəyində azadlıq alovu yanır. Bu alov ya alışıb hamımızı külə döndürəcək, ya da yanıb bütün dünyanı qaynadacaq. Qəbul eləsin, ay kişi. Sağ ol. Bəs Əli hardadır? Gələr. Buna belada biz düşmüşük. Nədir bizim çəkdiklərimiz? Quş olsun. Allah qəbul eləsin, ay oğul. Sağ ol, sağ ol. Əli, qurbanın olum oğul. Sən öz namazınla, ibadətinlə məşğul ol. Adam dövlətlə dövlətçilik eləməz. Onların silahı, cəbbəxanası, topu topxanası var, bala. Aynan, bizim dəmiş olduğu kimi qeyrətimiz, namusumuz var. Allah yenə o sözü deyir. Bala, qulaq sənə. KQB ilə zarafat olmaz. Gecə ilə gəlib hamımızı apararlar. Heç izimiz də tapılmaz. Allah ailəmizə şükürün nəsib edir. Niyə nakimurluq edirsən? Daha nəyin çatmıraq səni? Bütün millət köləliyidə olan bir vaxtda bir ailə şükür içində yaşaya bilməz, ata. Siz hansı dövlətdən danışırsınız, hə? Sovet imperiyasından? O ki, torpağımızı, sərvətimizi, əlifbamızı, məscidimiz əlimizdən alıb. Qaranif mədənlərində yüzlərlə qardaşımızı çürütdü. Amma yenə ağ günə çıxmadıq. Zülmət içində qaldıq, işıq uzu görmədi. Neysə, yaxşısı budur, çəkilin diyanın kənarda, imkan verin sizin bacarmadığınızı. Vətənimizi, dinimizi işğaldan azad edəyək. Hud surəsi 113-cü ayə. Allahdan qorxun. Zülmkarlara meyil və yaxşılıq eləməyin. Yoxsa sizə də ateş toxunar. Səsini mənlə olun, mən oxşamayan. Mən sənin həyatını qoruyuram. Mən öz həyatımı başqalarından üstün tutmuram, ata. Ölümə ölülməkdir, daha xırıldamaq nədir? Sizdən uş olsun. Əli, getmə oğul! Sən, qabulə. Sağ ol. Alan, bu nədir? Sizin edir. Ama nə bilim, Allah verəndir, Allah verdi nədir? Hə? Allah verdi, anadır bir gənci, pərəstişalların əlindən alır. Sanki. Əmin o Allah verən erməni edib də bunu da. Ay, bunu Allahsız Azərbaycanlı elədi. O da mənim pərəstişkarım idi. Mənə bax, Qulya. Bu sənin biletin, bu sənin cib xərcliyin, bu da sənə açar. Necədir? Mənə görə başqa qulluğum. Can sağ ol. Əgər elədirsə, onda baxdı. Səpələnək. Nə deyir? Yabla, sənə sözüm. Mənə görə heç darıxan yaxşı. Aslanın erkəyi dişisi olmaz. Aa, Pratella! Sən Larisa'ya görə narahat olma, ha. Biz ona təşkil qoymarıq. Həmişə yanındayıq. Tam arxan ol, ha. Odur ki, sən Larisanı götür, ged obri postlara da nəzarət elə. Biz hər şeyi nəzarətdə saxlamalıyıq. Sənsin, narahat olma. Hər şey düzülüb, qoşulub. Sağ salmalıq. Larisa, bir maşın tapın piyada gedməyək də. Tələsməyə bilərsən. Qaqulya! Sən də tam arxan ol, ha. Aldı, aldı. Şükür, ama sən nə qədər anışırsan. Memur! Adam nə qədər? Alisa, mən səni sevirəm. Heç bilmirəm, bu günləri sənsiz orada nə yiyəcəm. Amma tez-tez zəng eləyəcəm, yaxşı mı? Yaxşı. Əlini ver mənə. Səndən bir xahişim var. Bu balamızın xətrinə özündən müğayət ol. Sən də mənə söz ver ki, qaydan kimi toy edin. Yoxsa top kimi yumru olacaqsan, sonra qonşuya necə baxacaq? Adət var, ənənə. Bilirsən, Mehdi, mənə sənin anan vacib deyə.
Görürsən, Rus qızını qəbul eləyər. Qaldı ki, cəmatın dediyinə, onlar dediklər heç vecimə də deyil. Mən səni sevirəm. Və əynində də qalın geyin. Moskva soyuq şəhərdir. Sən də balamızı qoru, yaxşı? Yaxşı. Salam, mama, necəsən? Tələsirəm paltalarımı, yığıb qaçıram. Heç içəriyə girməmisən, ay bala. Deyirsən, qaçıram. Dünən axşam haradaydın? Heç şam yeməyinə də gəlmədin. Ay, bir cevlən sevdin. Heç olmasa mən də bilərdim ki, sənin qeydinə qalan var. Mama, valla işim var idi. İndi də başqa şəhərə uçuram. Bir həftəyə qayıdıram, amma qayıdanda sənə şad xəbərim var. Görəcəksən. Oo, gör kim gəldi. Nəcəb səndən? Gəlsən, harasa gedirsən. Bəs, barrikadalarında kim qaldı? Bəs sən Azərbaycanı necə qoyub gedirsən, hə, Mehdi? Xalq təlxəksiz barxacaq ki. Sizin tanklar şəhərə gəlməkdədir. Narahat olma, Azərbaycan xalqının darıxmağa vaxtı yoxdur. Qonaq qaranı qarşılayırlar. O ki, qaldı təlxəyə, qoz qovurur gələcək nəsillər üçün. Böyük-böyük danışmalar. Qoz qovurur, qoz qovurur. Deməli, Əfqanistandan milləti qırğına verdin, qaçdın. İndi də burada fəhlələri, kəndləri yığmısan barikadalar, onları qoyub qaçırsan. Deməli, Sovet hökuməti səni ona görə yedizdirdi, ikizdirdi, tutdurdu, zabit rütbəsinəcə qaldırdı ki, indi də belə eləyəsən, hə? Bəs prisyaqa mehdi. Ay, nankör, ay, nankör. Ki, sənin də baş var, sənin o inqilabçılarının da. Heç bilirsən sənin kimlərinə nə deyirlər? Bilirsən, vətən xaini, bir qiriyyət, bir namus. Bəlkə səsru kəsəsən, mən hansısa sovetlərə görə Əfqanistanda canımı qoyanda sən həmin sovetlərin kabinetlərində oturub özə rütbə qazanın. Siz qardaşsız, bir ailənin, bir millətin övladlarısız. Aranızda nəyi bölüşdürürsünüz? Hə? Yox, ana, sən səhv edirsən. Bunlar bilinmir kimdir. Bunlardan əmələ gələnlər də köksüz, simatsız bir kütlə olacaq. O deyil, yığışıb yana harasa gedir. Roma, nə oldu sənin inqilabın? Hə? Dağıtmaqdan başqa əlvizdən heç nə gəlmir, İndi də qəhrəman zabit tankları görüb, batırıb tumuşuna. Hara belə hazırlaşmısan? Hara gedirsən belə? Bu sənin danosun üçün lazımdır. Həri, mən Əfqanistanda vuruşmuşam. Amma məni ora göndərən də, oradan çıxardan da siz komünistlər olmuşsunuz. Bəs görün, nə qədər millət qırıldı, nə qədər uşaqlar qırıldı orada. Elə Əfqanistanda da, Sumqayıtda da, Bakıda da aranı qızışdıran siz olmuşsunuz. Pagonlara görə, ulduzlara görə, isti kreslolara görə milləti hər an gülünən qabağda qoymağa hazırsınız. Çünki sən adi, çox adi KKB s**san. Mehdi, sən laf ağladın, açsın! Dayan, Mehdi, sən neynirsən? O sənin böyük qardaşındır. Yolda barikadalardır, onu aldadıb küçələrə saldığınız yetimləri yığışdırın. Yoxsa tutub hamısını basacaqlar dama. Dövlət əleyhinə çıxanların yeri oradır. Sənsə qaçmağında ol. Çox uzaq gedə bilməyəcəksən. Sən də qutar. Ayıbdır. Hara gedirsən, ay bala? Narahat olmam. Bir-iki dənə işim var. Onları görüb qayıdacaq. Al, bunu özündə saxla. Allah səni qorusun.
Özünə yaxşı bax, ehtiyatlı ol. Niyyətin safdırsa, xalq üçün eləyirsənsə get. Allahım anında oğul. Sənin qardaşının 32 yaşı var, amma indiyə qədər düzəməlli bir gün görməyib. Cavanlığı Əfqanistanda vuruşmalarda keçdi. İndi qayıdıb vətənə, amma yenə vuruşur. Düz deyirsən, ana. Vuruşur. Amma heç bilirsən, o burada kimə qarşı vuruşur? Öz doğma qardaşına, mənə qarşı vuruşur. Yaxşı ki, itib çıxıb gedir. Bu zibili küçələrdən yığıb həbsxanalara basanda, heç olmasa o burada olmayacaq. Və sən də məndən onun buraxılmasını xahiş eləməyəcəksən. Oğlum, o zibil dediğin senin halkındı. Bir neferi taizsizliği elese cinayetti. Ama minlerle adam bunu eliyerse, bu artık inkılaptı. O adamlara en azı kulak asmak lazımdı. O ki kaldı kardeşine, o sana karşı vuruşmur oğul. O da senin kimi evini firavan güne çıkartmak istiyor. Sadece yollarınız ve yoldaşlarınız farklıydı. Sen zalimlere yardım eleme. O küçedekiler... Hər bir halda sənin bacı və qardaşlarındır. Odrey həbsxanalar. Analarının əmcəklərini kəsən bacı qardaşlarımla doludur. Mən vətən xainlərinə qarşı olmuşam olacağında. Bu yola məni sənin ərin gətirdi. Atam da komünist idi. O da vətən xainlərini biçib. Təşəkkür eləyirəm ana. Mən getməliyəm. Təki niyyətin saf olsun. Elədiklərin xalqına görə olsun. Allah sənə səbir versin ki, xaini, düşməni dostdan ayırasan. Allah amanında. Sağ ol ana. Amma sən də bu axşam evdə otur, küçəyə çıxma. Əgər bir şey lazım olsa, mənə zəng elə. Mən də şoförümü göndərərəm. Bu gecə şəhərdə hər şeyə son qoyacaq. Cəsur pəxota, sən ara aviyyatçı ara. Arxa cəbə qıysası, sən ara aviyyatçı ara. Necəsən? Ha, üzvü görək, aya günə dönmüsən. Ha? Qayfuyen, bratella, ha? Bu vaxt nə qayfuyundur? Soruşma qayb olmasın, bəs... Moskvaya nə acər? Səni tanımayan adam səninlə danışmağa qorxulur. Ay ki,
İstəyirsən 5 il Əfqanistanda sənin soğuk suvalları ola dözən hərbiçi stokaça nəsə desin? Valla sən KKB-nin ən böyük məğlubiyyətisən. Stop, mən burada sənə razılaşmıram. Çünki mən stokaç rütbəsindən çoxdan çıxmışam. İndi komendaturanın rəis mağlubiyyəm. Özüm də Moskvaya gedirəm ki, həm rütbəmi, həm də vəzifəmi qaldırsınlar. Deməli, rütbəm olacaq polkovnik, vəzifəm də rəis. Deməli, vəzifəni qaldırmaq üçün, rütbə almaq üçün də Moskva gələr bilməlidir. Və Azərbaycandakı kuklalar nə üçün baxır? Здравия желаю, Максим Евгеньевич, Николай Андреевич. Садитесь. Да, товарищ полковник, дело ваше впечатляющее. Я не первый раз в Баку и знаю точно, что если таких настоящих коммунистов, как вы, было больше, то я думаю, нет, я не думаю, я уверен, в Азербайджане не было бы таких беспорядков. Значит так, чтобы взять ситуацию города под контроль, создается особый штаб, и вы, Наджаф Нариманович, назначаетесь начальником этого штаба. Есть какие-нибудь вопросы? Никак нет. Все ясно. Разрешите идти? Идите. Да. Соберите немедленно весь штаб и подготовьте план по разблокированию подъезда в городу для беспрепятственного прохождения тяжелой техники. Тяжелой техники? Свободен, полковник. Получили приказ? Выполняйте. Peşəkar hərbçilər deyir ki, tanklarla mübarizə aparmaq bizə çətin olacaq. Mən isə deyirəm ki, çətinliklə rastlaşırıqsa, deməli düz yoldayıq. Deyirlər ki, tanklar barikadalara hücum eləyəcək. Demək, biz də onların üstünə hücum eləməliyik. Xalqına qarşı silah qaldıran ordu işğalçı və düşməndir və onun qanı halaldır. Evdə oturub azadlıq mücadiləsinə qoşulmayanlar qoy elə bilməsinlər ki, onlar özlərini və ailələrini qoruyurlar. Onlara çatdırmaq lazımdır ki, işğalçıların güllələri onlara evlərində də yetişəcək. Lakin onda onlar şəhid yox, sadəcə qurban olacaqlar. Vətən və müstəqillik uğrunda irəli, sağ qalsaq qəhrəmanıq, həlak olsaq, Allah Taala bizi cənnət, Azərbaycan xalqını isə şəhidlik zirvəsinə qaldıracaq. Как видите, они уже открыто провозглашают свои цели. Революция, неповиновение, и все это под лозунгами «Свобода», «Независимость», «Демократия». Алевсат Вагивович, какова последняя оперативная информация? По нашей информации, поступившей от наших агентов среди революционеров, сегодня вооруженные боевики собираются взять под свой контроль несколько важных государственных объектов.
том числе государственное телевидение для декларации своих воззваний. И какой у вас план, Алексей Вагифович? Да какой там план? Мочить их надо, пока не поздно. Да и дело с концом. А то, блядь, в игрушки играют. Демократию развели. Они вот оккупируют государственные объекты. Мне нужен приказ. Я свое дело знаю. Тимофей Дмитриевич, кого вы там собираетесь мочить? Мы не в Афгане, любезнейший. И по ту сторону баррикад стоят не духи или маджахеды, а наш советский народ. Я думаю, в этом вопросе всем нужно быть внимательными в высказываниях и предельно осторожными в действиях. И думаю, лучше положиться на Александра Владимировича и в его группу «Альфа», чем на армию. Mehdi? Ay Mehdi. Mehdi! Oya ne çattı? Burada mənim ev, bir de iş nömrəm var. Götür. Bakıya qaydanda mənə zəng elə. Düşünürəm ki, biz birimizə lazım olacağıq. Hər halda rabitəni itirməyək. Axı biz dostuq. Düz deyirsən, bu həyatda hər şey ola bilər. Dostsuz yaşamaq çətindir. Amma düşmənsiz mümkün deyil. Да, я жду на проводе, да. Так, сейчас будете говорить. Спасибо, соединяйте. Соединяю. Говорите. Здравствуй, дорогой друг. До тебя не дозвонишься. Целый час звоню. Как дела, как жизнь? Мехти, дружище. Ну, здорово, здорово. Вот не ожидал тебя услышать. Ты что, в Москве, что ли? Да, вот приехал, соскучился. Каждый день вспоминаю и живых, и мертвых. И Герат, Гюндуз, этот гребаный Шашари. Да, и я постоянно вспоминаю, брат. Послушай, у меня тут важное совещание. Что ты делаешь вечерком? Давай, как всегда, в 20:00 в нашем афганском ресторане рядом с ЦДК. Да, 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 брат, знаю, знаю. Отлично, отлично. Ну все, давай. Слушай, давай. Спасибо тебе. Ötən ilin yekunlarına dair keçirilən müşavirədə Bakı şəhərinin Kirov, Oktyabr, Əzizbəyov və Nərimanov rayonlarında şəhər kənarı qəsəbələrdə mövcud... Xeyir ola. Buna nə oldu belə? Alo? Can mama, gecən xeyir, necəsən? Mehdi, bala, sənsən? Çatmısan, necəsən? Yaxşıyam mama, hər şey yaxşıdır. Elə zəng vurdum deyim ki, çatmışam, narahat olmayasan. Səndə nə var, nə yox? Yaxşısan?
Yaxşıyam. Şükür Allah'a. Oturmuşam bayquş kimi. Qardaşını gözləyirəm şam yeməyinə. Zəhrmar televizorda xarab olmağa vaxt tapdı. Özlə gələndə sənə Rüşad xəbərim olur. Evimizə gəlin gətirmək istəyirəm. Rüşad xəbər olasan, ay balam. Bunu demək üçün burdan durub Moskvaya getmək lazım idi. Ay Allah. Kimlərdəndi? Rusdur. Ay bala, mən onun millətini soruşdum. Mənə evində çıraq yandıran lazım. Uşaq səsi lazım. Yəqin ki, düzəməlli ailədəndi. Saxlayırsan İrəvan qarbaçol, axıdırsan nahaqqan qarbaçol. Saxlayırsan İrəvan qarbaçol, axıdırsan nahaqqan. Televiziya partladıldıqdan sonra bu gecə KKB ermənilərə və ruslara qarşı təxribatlar törədəcək. Məqsədləri erməni və rusların kütləvi qətlidir ki, şəhərdə əsasi bərpa etmək bəhanəsi ilə ordunu, texnikanı, tankları şəhərə yeritsinlər. Diqqətli olmaq lazımdır. Bu təxribatçılar Azərbaycanlılar da ola bilərlər. Əgər təxribatçıların adam öldürmə məqsədi varsa, onların mütləq silahı olacaq. Bizim əlimizdə olan dəyənəklərin heç bir xeyri yoxdur. Darıxma, qəqəş. Zidə bu barədə fikirləşib. Hərəyə 16 güllə verilir. Sənədə imza atıb götürürsünüz. Növbəniz qutaranda həmin sənədə imza atıb mənə təhvil verirsiniz ki, növbəti qrupa ötürək. Silaha münasibət sevdiyiniz canı toydan əvvəlki kimi olmalıdır. Yəni, onu özünlə gəzdirirsiniz, amma toxunmursunuz. Götürdüyünüz kimi gətirib mamasına, yeni mənə təhvil verirsiniz. Yaxşı, yaxşı. Bir əsəlləşdirə bilərsiniz. Ama yaxşı görək. Başda xalın Amerika qitəsi, apar gəzdir Aysan Qarbaçov, apar gəzdir Aysan Qarbaçov, çaxlıysan İrəvan Qarbaçov, axıdırsan nahaqqan Qarbaçov. А помнишь, ты писал статьи про Кокари Шаршари, когда ты был в Афгане? Сколько ты людей спас тогда с обеих сторон? Не знаю, это связано или нет, Виктор, но мы на самом деле через год покинули этот Кират, а далее вообще Афганистан. Сделай что-нибудь, брат, а? Я понимаю. Я говорю по-английски, окей? Много водки. It is true, the West was interested in my articles then, and they may have helped change public opinion about taking the army out of Afghanistan. But the West continues to use Gorbachev, taking the army out of Eastern Europe, reducing nuclear, very, very big projects. In exchange, we close our eyes to places like Azerbaijan. You understand? You send troops into Baku, you take tanks out of Czechoslovakia, we say nothing. It's an exchange, like in the bazaar. Come on, Victor. It's just American propaganda. Раз вей. Да. Нам же это грубый расчет. Виктор. Запад не понимает просто о масштабах трагедии, которая может произойти в Баку. Это будет намного круче, чем в Тбилиси или в Праге, понимаешь? Они уже потянули войска.
Они подтянули уже войска. Они хотят устрашить все остальные республики. И ваш Запад тоже хотят они устрашить этим самым. Понимаешь? Нам нужна ваша помощь. Но это же ведь в ваших интересах, а? Да. По Конституции, республика может покинуть состав СССР, правильно? А ты что молчишь? Ты же знаешь, что может произойти, Гоша. Ты знаешь, ты нас просто море крови будет зарежет, как баран. Ну а что вы, да? Чему быть, самого не миновать? Как это, чему быть, самого не миновать? Будем. Обратите внимание, что рыбы совершенно свободные. То есть у них нет никакого начальства. Передвигаются куда хотят, когда хотят. Но в пределах аквариума. Спасительного аквариума. Поэтому пока они в нем, нам легко кормить их. И каждый получает равную долю своей еды. Правда, вот есть... Один, который пытается выпрыгнуть за пределы аквариума, бедняжка. Не знаю, что им движет, но знаю одно, что он погибнет без него. Поэтому мы не позволяем совершать ошибки несмышленым. И заботимся о них, даже если они несмышленые. Максим Евгеньевич, а если бы у вас не было бы аквариума, о ком бы вы тогда заботились бы? Ну, у нас же есть аквариум. Это наше достояние, мы за него кровь проливали. Поэтому мы должны заботиться и приумножать его. А если рыбы не хотят жить в этом аквариуме? А вы откуда знаете? Ну, они же говорят об этом открыто. Не верьте. Это провокация. Рыбы не могут говорить. Садитесь, товарищи. Спасибо. Birazdan doydu mu? Niye ya? Devam. Bundan sonra az kaldı. Bahalı restoranlarda, büyük kabinetlerde yemek yiyeceğim. Yem balık, lüle, tike, yiki yiyesen. Değil. Malın batınca koy karnın batsın. Gagaş, ne prafsan. Biz hiç vaxt bahalı restoranlarda ve büyük kabinetlerde nahar eləməyəcəyik. Yadında saxla. Biz yeyirik ki, vuruşaq. Vuruşmuruq ki, yemək yiyək. Bu ola bilər sənin ağlın üçün çox gəlizdir. Amma bu belədir. Nə demək istəyirsən? Deyirsən... Ömrümüzün axırına kimi it kimi yiyəcəyik. İt başqa cür bacarmır. Amma insan həmişə adam kimi yiyir. Ana yine vuracaq. Şov olsaydın, səninlə başqa cür danışarım. Yerdin restoran və böyük kabinetlərdə. Bırak diyorum ha. Что мне тебе сказать, брат? Помнишь, после Афгана я просил тебя остаться в Москве. Даже сам командующий просил тебя остаться в генеральном штабе. А ты что сказал? Ты сказал, у меня там родина, я не могу.
Я там нужен, а оказалось, не нужен. Вот катался бы сейчас, как сыр в масле. Больно мне смотреть на тебя, брат, как ты тут сидишь и просишь у америкосов, чтобы они помогли тебе завоевать независимость. А она не так завоевывается. Разве ты забыл, чему нас там учили? Как и что надо завоевывать, а? Ах, вот как ты заговорил, брат. А нам ничего чужого не надо. Нам надо лишь только свое, родное. Ну, что там твое, что там не твое, это не нам решать. В Афгане-то родина тоже не твоя была. Но ты там этих душманов, мочил напропалую и ничего. Они тебя даже шайтаном за это назвали. Ты выпей, выпей. Россия, брат, не живет настоящим временем. Россия живет воспоминаниями. Вот была Бакинская губерния. Была. Значит, так тому и быть. Россия, брат, не страна. Россия – армия. Ты, конечно, можешь демобилизоваться или уйти. И она будет спокойна, если ты будешь в запасе. Но если, не дай бог, что-нибудь случится, или ты ей понадобишься, она заставит тебя стать в строй. И никакой нахрен Запад не помешает этому. Она пойдет до конца, готова даже до самоуничтожения ради того, чтобы достигнуть до поставленной цели. Гоша, я тебя давно знаю. Ты что-то, не договариваешь. Ну, а последний тост, Виктор, надо пить стоя. Давайте выпьем за тех, кто погиб, и за тех, кто еще погибнет. Кто погибнет? Ты что несешь, Гоша? А надо было бы выпить. Кодовое название «Удар». Ночь с 19 на 20 января, 23:00, будет крупномасштабный штурм в Баку. Ну а состав военного подразделения ты знаешь. Танки, БТРы, пехота, ну и так далее. Давайте все-таки выпьем. Надо было мне сразу сказать. Там же мальчишки и девчонки, они танк в кино видели. Григорий. Deyirəm, utanmırsınız da. Adınızı da inqilabçı qoymuşsunuz. Nədən utanmalıyam ki, yavrum? Sən bən bilmirsən ki, inqilabla məhəbbət eyni şeydir. Əsil inqilabçı vətən sevgisinə, qadına olan sevgidən keçib gəlir. Heç kimi sevməyən və bu hissin nə olduğunu bilməyən heç vətəni də sevə bilməz. Bu da qərib adamsan, ne valla? Amma ən maraqlıdır ki, görəsən bu dəlixanada sən gəlib bizi hansı halda görsəydin sevinərdin, hə? Ola yer getişinlə məşğul oldu. Aa, mən nə deyirəm ki? Deyirəm, evlənin, sonra ürəyiniz nə istəyir, onu da eləyin də, amma adam içində yox. Sizdəki Allaha tapışırım. Əli, məni tapışıranda de ki, insan sevər qızdır.
Указ Верховного Главнокомандующего и председателя Верховного Совета СССР товарища Горбачева Михаила Сергеевича. В связи с резким обострением обстановки в городе Баку, попытками преступных экстремистских сил насильственным путем отстранить от власти законно действующие государственные органы, объявить с 20 января 1990 года чрезвычайное положение в городе Баку. Прошу прощения. Сейчас 10:35. А как мы об этом объявим бакинцам? А ты чего переживаешь? Указ уже передали по программе «Время», так что вся страна услышала. Уверен, что вся страна услышала. Но ведь в Баку телевидение не работает. Мы же сами вывели его из строя. Как же в таком случае народ будет знать, что в город выходить нельзя? Откуда они об этом услышат? Да не беспокойтесь вы, нажав на Риманыч. Как только мои танки войдут в город, жмурики на кладбище, и то услышат. А кто не услышит, получит по башке. Давайте хотя бы завтра объявим комендантский час. Наджав Нариманович, вы не хотите убрать с улиц мусор и баррикады? Уверяю вас, обстановка накалена до предела. Завтра будет поздно, Тимофей Дмитриевич. Вы можете поднять вертолет и сбросить оттуда листовки? Ну какие ночью вертолеты? Поутру, пожалуйста. Как говорят... О, с ранними петухами. Я, товарищи, поддерживаю этот приказ, то есть указ, и считаю его совершенно своевременным, правильным и коммунистическим. Эти гады, сопляки, хулиганы должны и будут наказаны. Мой народ нас поддержит. Ура, товарищи! Ну, если есть одобрение местных властей и народа, вперед, Наджав Нариманович. Как говорится, флаг и штаб вам в руки. Командуйте парадом. Слышь, не солу. Хоми дейерджили ромиюр. Сана ну? Ben bildiğim. Sen Mehdi'ye göre darıkırsan. Darıkma. Mehdi orada çok vacib işine meşgul. Harada olsa gelir inşallah. İnşallah. Vatanımızı koruyarız, sarık ölmemişik biz. Zehirleyiptir bizi, ama bilmemişik biz. Koynumuzdaki ilan vezir yandı vezir yan. Koynumuzdaki ilan vezir yandı vezir yan. Milletimi sattıran vezir yandı vezir yan. Kavgamı derde salam vezir yandı vezir yan. Пассажиров рейса 12 авиакомпании «Аэрофлот» просим пройти на посадку в самолет. Выход номер 16. Выход на посадку изменен. Ты что, мужик, не догнался, что ли? Сестра, билет до Баку. Какая тебе сестра? Охренел, что ли? Билетов нет, бронь одна. Тогда дайте бронь, пожалуйста. А может, что, другой еще дать, а? Давалка до брони еще не выросла. Ты лучше Славке из КПСС позвони, а? Что ж мне делать, а? А может, я вам деньги дам, сколько хотите? Угу. Ты лучше любимый свой цветочек купи. Уважаемые пассажиры, приготовьте, пожалуйста, паспорт. Первый год работы в органах. И знаете, и таким фотографиям не очень-то доверяю. В любом случае,
Эти фотографии не дают нам повода открывать огонь по людям. Согласен с Нажафом Наримановичем. Из крупнокалиберного орудия и танковых пушек стрелять не будем. Но если будет угроза вооруженного нападения, придется применить стрелковое оружие. Да. Хотел бы уточнить. Если только по советским войскам откроет огонь. Да-да. Что, давайте, давайте, вперед, пошли вперед, покажем. Вперед, вперед, парни, на серкане. Давайте, пацаны, покажем, где Даяна! Сзади, Колон! Так, Сваргани! Он на земле! Etmezim dersi! Tanıştık bizi! Yalnız doğru şartlarına haberi! Yerimize! Что еще? Девушка, пожалуйста, может вы откроете одну бронь для меня? Я вам заплачу сколько хотите, все деньги отдам. Пожалуйста. Руки убери. Сейчас милицию вызову, прямиком на нары полетишь. Девушка, девушка, у меня бронь на два билета. Пожалуйста, выпишите один на меня, а другой этому товарищу. А вот мой паспорт. А вот мой. Попали. Людей-то как много. Эй, солдаты! Уходите домой! Идите к своей маме! Это не ваша земля! Семь шестой, прием! Я первый! Колонна уперлась в баррикаду! Людей куча! Какие будут указания? Прием! Это наша земля! Свобода! Свобода! Да куда мне вперед? Там все живые люди! Там женщины, дети! Прием! Алабу! Не боевой контакт. Чего стоишь в машине, блядь? Давай! Топи! Машина тебе черножопая! Давай! Сюда! Продолжай стучать, пока оттуда кто-то не выйдет! А когда выйдет, ты на самую на жопу натяни! Чего мы ждем, командир? Нас так нахер без боя замочат! Падут тебе такое движение! Тебя гражданские! Зачморили, блядь! А ты продолжай вызывать штаб, нам нужен приказ! Я после Тбилиси ничего без приказа делать не буду. Я им чистые улицы, а не партийный выговор. На, выкуси! Я свою жопу поставлять не буду. Ждем ракеты, причем красные. А пока мочите этот танк, чтобы он двигался вперед. Давай, дави! Вперед! Demeli sen de bilirsen ki Bakı'da nesi baş verir, ona göre oraya gidersen, ha? Sen ne danışırsan? Ben sana göre Bakı'ya gelirim. Öyle sana göre Moskova'ya gelmiştim. Sonra restoranda da sana göre gittim. Grigori Georgievich'le de Viktor'la da sana göre tanış oldum. Beli, sen akı benim dostumsan. Ben seni tek bu yad ülkede nece koyup gidebilirdim? Ben seni geriyle heştet 8. ilde Kunar Deresi'nde atardım, can vererdim. Kulak az. Bəsi də boş-boş danışdın da. Bəki, xilas elədin məni. Nə oldu? Orden aldın da. Deməli belə, mən yaxşı bilirəm ki, biz kommunistlərin sükutu dövrünü yaşayırıq. Siz sonu yaxınlaşdırırsınız. Mən bunlardan indiyə kimi heç bir xeyir görməmişəm. Mən elə necə əvvəl Əfqanistandan mayoram, indi də mayor qalmışam.
Korkma, heç ondan artık da artmayacağım. Ama indi... Azerbaycan'a kulluk eləmək istəyirəm. Mən sizə xeyir gətirə bilərəm. Ölmədə hazıram. Аграда, слушай мою команду! Получим приказ ликвидировать препятствия для продвижения боевой техники! На баррикадах могут быть боевые расчеты! Оружие к бою! Патроны бери! При необходимости автоматически! Мочите на жопы мусор только по моей команде! Молодец, десантура! Ну, ракушка! Третий! И все остальные делай, как я! Надежда Нариманович, вам срочная депеша. Сумгайцкое направление. Войска начали марш в указанное время, но продвигаются с трудом. Встретились с вооруженным столкновением на баррикадах. Рота, слушай мою команду! Предупредительный огонь над головами! Ну вот, пошло-поехало. Это мой самый любимый момент. Теперь у нас у всех. Руки по локоть в крови. Теперь не отвертишься. Товарищи, нам нужна одна победа. Во-первых, победителей не судят. И во-вторых, именно победители пишут историю. Посмотри сюда. Ah!
Лиза! Чё, бля? Лосался? Неси, когда батька рядом. Неджав Нариманович, разрешите доложить? Ищи дыра. Докладывайте. Боевая техника проникла в город. В некоторых местах встретилась с вооруженным сопротивлением. Уничтожено более 20 экстремистов. Взято в плен 30 человек. Но, к сожалению, среди личного состава есть потери. Сколько? 9 военнослужащих рядового состава и 1 офицер. Сколько? 9. Это же, блядь, боевые действия. Вы что, на войне? Я же вам говорил, нельзя против мирных пускать армию. Это дело милиции. У армии нет опыта работы с гражданскими. Захотели войну, получили войну. Александр Владимирович, докладывайте обстановку. Есть. Лично я считаю, что вооруженное сопротивление дает нам некоторые плюсы. Мы можем за одну ночь уничтожить всех вооруженных экстремистов. В противном случае есть вероятность возникновения партизанского движения. Всем приложит максимум усилий, чтобы в кратчайшие сроки до рассвета обезвредить экстремистов и взять под контроль гособъекты. Мне партизаны в советском Азербайджане не нужны. Раз возникла такая необходимость завершить операцию до рассвета, предлагаю подключить спецназ во всех направлениях. Стрелять во все, что движется и сопротивляется. А разбираться будем потом. Огонь!
Что ты смотришь, блядь? А если была снайперская винтовка? Что ты смотришь? Что ты смотришь, сука? Что ты Тез бир машин тутум. Узак ашар бу жахандан. Йо, йо, ана. Ана кетме. Нарат. Хам, скор хар. Ашар. Сука, умереть захотел. Пустите меня, прошу вас. Тебе пока рано. Давай, Михалыч, давай. Thank you.
Я неоднократно докладывал, что если будет ввод войск, то надо будет предупредить население. И тогда жертв была бы намного меньше. Ну, во-первых, ваш Визиров до того, как вылететь в Москву, 13 января был в курсе всех событий. И все согласовывалось лично с ним. А Муталибову я лично сообщил об этом 18 января. Они руководители Азербайджана, и они должны беспокоиться о своем народе. Они оба в один голос говорили мне, что оружие у населения было собрано. Откуда же тогда такое вот спланированное сопротивление? Я писал, что нельзя заходить в Баку армией и танками. Надо утрировать, Наджаф Нариманович. Азербайджан – это исконная часть Советского Союза, столица которого – город Москва. Мы не можем предать свой народ. Вам все ясно? Müstəqil Azərbaycanın himnini əzbərlədi. Amma yalnız 20 yanvar gecəsi mən onun mənasını anladım. Şanlı vətən, bu gecə qəhrəman övladlar səndən ötürü can verməyə cümlə hazır olduqlarını sübut elədi. Lakin qeyri-bərabər döyüşlərdə təcavüzkarlar səni yenə də işğal elədi. Amma biz ölməmişiksə, demək, biz daha da güclənmişik və səndən ötürü qan tökməyə cümlə qadiriz. Və biz bu murdar işğalçı qanını tökəcəyik. Küçədə, evlərində, hətta dükanlarda çörək alanda da onları öldürəcəyik. Azərbaycanın yeniyetmə və yaşlısı, qadın və kişisi onların qatillərinə dönməlidir ki, bu torpaq onların evi yox, qəbristanlığına çevrilsin. Dünən getmişsən, amma elə bil ki, bir il keçib. Çox uzun oldu bu gecə. Bəs Larisa hardadır? Larisa hardadır, düzün deyin mənə. Abbas şəhid olub və ondan başqa 12 döyüşçümüz. Ağasifin qardaşı Vasifdir. Bilsəydim, getməzdim. Bir neçə saat bundan qabaq qoyub getdiyim şəhərdir. Larisa harada ola bilər görə sənindir? Allah, Hüseynimkidir. Larisa ilə Hüseynlə həbərimiz yoxdur. Gidiblər. Qəfildən başladılar. Biz buna heç hazır deyildik. Bizdə nə göz dəyirdi. Tanklar gəldi. Güllələrlə nəfəs dolurdu.
Uyut uşağından intiqamımızı almalıyıq. Hamısının bir-birlərini meydanda asmaq lazımdır. Əli, qardaşım, biz nizamlı ordu ilə vuruşa bilmərik. Bunun heç mənası da yoxdur. Sən nə danışırsan, qardaş? Bəs səncə biz səhərə kimi nə işlə məşğul olmuşuq? Qırırdıq bu it uşağını. Əgər bizdən 10 nəfər şəhid olubsa, onlardan 2 nəfə artıqını cəhənnəmə yola salmışıq. Neçə dənə tankını dağıtmışıq. Sən Sovet ordusunu tanımırsan. Bir ovuc hərbi savadı olmayan adamlarla, silah tuta bilməyən adamlarla, bir də qullarla o boyda imperiyanın qabağına çıxmaq olmaz. Özümüzü gülüncə yerinə qoymayaq, başqa yol axtaraq deyirəm sizə. Qulağa, Sigit, mən belə baxıram, yaxşı ki, bizim doğrudan da hərbi savadımız yoxdur. Yoxsa bu gecə oğraşdığı boynumuza alıb başqa yollar axtarardıq. Ömür boyu bir qeyrət qalır. Səsini kəs, qız! Nə olub sənə? Sən başqa yol axtarına kimi bizim hamımızı qırarlar. Başqa yolu odur ki, sən peşəkar hərbiçi, Əfqanistan qəhrəmanı, partizan hərəkatına başçılıq eləyəsən. Bu it uşağını qovaq torpağımızdan. Başqa yol tapacaq. Amma əvvəlcə Larisanı tapaq. Yaxşı. Smirna! Смирно! Больно! Больно! Разрешите представиться. Исполняющий обязанности начальника 4-го управления ККБ Азербайджанской ССР майор Турсун Назаров. А где Люфсет? Он с Халилом Абдурахмановичем срочно вылетели в Москву. Вылетели? Как да. Пробки. Понятно. Докладывайте обстановку, Александр Владимирович. В данную минуту почти все баррикады в городе уничтожены. Все раненые трупы с улиц города собираются в городских больницах. Ведется подсчет. По предварительной информации, на данный момент около 700 раненых и более сотни погибших. Мне интересно, кто будет за эти трупы отвечать? Сегодня, 20 января... Председатель Верховного Совета Азербайджанской Республики заявила, что азербайджанский народ никогда никому не простит трагической гибели своих сыновей и дочерей. Интересно, кого же она имела в виду? А у меня есть постановление этого же Верховного Совета от 15 января. Председателем которого является эта дама, где руководство Азербайджанской Республики требует у Министерства обороны СССР о срочном вводе войск в город для наведения конституционного порядка. Чего хотели, то и получили. Я выполнял приказ партии и правительства. Я боевой офицер. Да мать вашу, вы спасибо должны сказать, что в городе хоть одна живая душа осталась. Deyəsən bu qadındır. Dursun demişdi ki, bütün atsız xəstələri bura gətirirlər. Gedib palatalara bir-bir axtaracaq. İnşallah taparsan. Abbas da mütləq tap. Adətən nənə ilə bastıraq. Yoxsa deyirlər ki, güya onların samısını sabah yandıracaqlar. Yaxşı canadır. Ged. Yoxsa bu doktrisanın gözləyənləri çoxdur. Bəlkə silah götürəsən.
Lazım olmaz inşallah. İmam Aleyhisselam demişti ki kılınç yalnız dil kesmeyen de çıkmalıdır. Yani. Salam hanım, ben Mehdi Salamova. Bildim, adı familiyası. Hüseyin Aliyev, Abbas Aliyeva, Larisa Balayeva. Abbas Aliyeva, kadındı. Veli kadın. Abbas Aliyeva, yoktu. Hüseyin Aliyev, var. Vəziyyəti çok ağırdı, reanimasiyadadır. Larisa Balayeva, beləsi de yoktu. 100% yoktu hanım. 100% əmin ol. Onda olar, mən Hüseyin Aliyevi görürüm, mənə təpşir bulaq, sözü icazam var. Bildim. Gel dalınca, başka kapıdan geçmeliyiz. Gelin, getirin onu, getirin onu. Yavaş olun, başı değmesin, başı değmesin. Aha, getirin, beni, beni. Tiz, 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 tiz. Getir onu. Kəllə beyin travması. Döş qəfəsində ürəyinə 2 santimetr məsafədə keçici güllə yarası. Dərin kontuziya fonunda amneziya. Danışığında və nitqində qüsur yaranır. Vəziyyət son dərəcə ağırdır. Hüseyin. Mənim Mehdi tanıdığın qəqər. Hüseyin. Tanıdın beni. Sakin ol, sakin ol. Hüseyin, biz Larisa'nı tapabilmiriz uşaqlarla. Larisa haradadır? Bağışla. Kardeş. Bacarmadım. Neyi bacarmadın Hüseyin? Koruyabilmedim. Larisa haradadır Hüseyin. Kimdi Mikhailovic? Desant komandiri. Desant komandiri? Mikhailovic. On bura ne daxlı var? Cevbardın Hüseyin. Hüseyin. Hüseyin git bana kaç. Hüseyin. Hüseyin git. Hüseyin. Kızlar, kızlar. Thank you.
Ben burada seninle vidalaşmalıyım. Hastalar beni gözlüyor. Dəhlizin sonuna kadar düz gedin, hiçbir yere dönmeyin. Oradan yukarı yol kalır. Orada ışıklı olacak. Işık olmayan yerlerde de ihtiyatlı olun. Dəhliz boyu karaylarda meyitler. Tapabildiğin? Bir tane sigaret verin bana. Abbas'ın meyiti yok idi. Es Hüseyin? Hüseyin sağıydı, elimde can verdi. Hüseyin şehitti. İndi onun yeri behiştədi. Bilmirəm yeri hardadır, ama o qəhrəmandır. Əsl qəhrəman. Düzdür. Əsl qəhrəman. Bəs Larisa nə oldu? Onu tapdın? Larisa? Larisa yox idi. Necə yəni yox idi? Bu plaşın altındakından ver mənə. Gedək. Hara gedək? Larisanı xilas eləməyə. Ну что, довольно по яблоку, что ли, давай. На, держи. Так, иди возьми выпивку и сигарет, только быстро. Ребята, денег тоже платят. Что сказал? Какие, блядь? Подождите, подождите. Что ты мне добыл? Я прошу, заберите. Заберите все. Все заберите. Все заберите. Все, все. Обоссался, что ли? Ну, не надо. Блядь, получи твою жизнь, понял?
gözlüyüm, bir tane sigaret alın gəlin. Mənə də kosmos sal. Bir də ki, yeməyən bir şey. Nə baxırsan? Yeməyəmək də günahdır. Ложи мне на руки, а то я тебе в жопу засуну. Sən eləmisən? Sən demədin, maşında gözləyin. İstədim deyim ki, Gəncə buraxan kosmos alma. Varsa maskov gəl. Götür bunu. Götür bunu deyirəm sən. Bir də heç kimə nisiyə mal vermə. Telefonum var. Var. Ver. Var. Buyur. Salam Dursun, mənəm Mehdi. Görməyə nə gördüm? Mən də elə ona görə sənə zəng eləmişdim. Qulaq as, birincisi təşəkkür edirəm sənə xəstəxanaya görə. İkincisi də, mənə dedilər ki, bizim uşaqları Mixailo çatında hansısa desant komandiri gətirib. Mən istəyirəm onu tapım, ona dərin minnətdarlığımı bildirim. Narahat olma, mələm heç kimi borcu qalmamışam. Qardaş, mən orada bir dənə çaxır sındırmışam. Bir də qız nə götürdü? İki dənə də kosmos götürmüşəm. Gələ bu onun haqqısabı, halalçılıq olsun. Sağ olun, sağ olun. Allah kömək olsun. Artıqlaması ilə. Sağ olun, sağ olun, döndü, sağ olun. Al, Allah sizi xoşbəxt edəsin. Bəs indi necə olacaq? Adam göndərəcəm, gəlib hər şeyi düzəldəcəklər. Hər şeyi demirəm, oğlum. Bu işlərin axırı necə olacaq? Rəfiq kişinin də oğlunu öldürüblər bu gecə. Deyir, hər tərəf qana bulaşıb. O qədər adam öldürüblər ki. Ay Allah, sən özün bizə kömək ol. Allah kömək olub ayana. O deyil, bütün sovetlər qoşunları yığıb töküb Bakıya. Ay ana, bu siyasətdir. Hər tərəfin öz oyunu var. Niyə axı bu qırılmışlar öz yerlərində sakitcə oturmurlar? Biz hər şeyi bilirik. Bu bədbəxtləri toplayıb küçələrə salanlar var.
Özləri isə qaçıb gizləniblər evlərində. Tumana sıçanların barmağı da qanamayıb. O deyil, hap sənin oğlun kimi. Haradadır indi o? Çox şükür ki, o burada deyil. Şükür sənə, ya Rəbbim. Эй, танки! У тебя что, башня поехала, что ли? Ты что здесь сопли размазывать решил? Давай гроб свой гусли чини. Я просто подумал... А думать солдату вредно! Их, бля, мочить надо! Скоро мусор уберут и сами жмуриками станут! Давай, давай! Двигай копытами! Ты, пидор! Ты чё, бля? Вставай, бля! О! Чурка Ванечка, ты мне нас сломал! Чё, падла, так смотришь? Чё, язык проглотил? Мать твою, вставай! Мать моя, не ругай, а? Кто стрелял? Кто стрелял? Не стреляла, а стреляла. Ты, блядь! Не блядь, а голубка. Это он дальше. Бедная везущая взяла автомат Рига. Умоляю, не убивайте меня. Чё, у меня жена, у меня дети. Браво. Прошу вас, не убивайте меня. Вот, вот моя жена, вот мои дети. Прошу вас, не убивайте меня. Я их, близняшек, еще даже не видел. Мехте! Мехте! Садилишан! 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 Ben Samet hükümetli güzelliğim. Ama sen, sen bedbektin birini. Bedbektin. Dur, komandir, dur. Güzelliği komandir. Командир. Где ты, командир? Где ты? Бах, сен дейсен, ама yine de kırılan Azerbaycanlılardı. Yok Ayana. Onlar Azerbaycanlı değil. Üzeyir Hacıbeyev'di, Qara Qarayev'di Azerbaycanlı. Bunlarsa düşman ve cinayetkarlardı. Hamısının da yeri zindandı. Oğlum, eğer seni bir nefer söyürse, razıyam. O düşman ve cinayetkardı. Ama min, on min nefer söyürse, bu artık izdihamdı, inqilabdı. Onlar mezlumdu. Onları dinlemek, eşitmek lazımdı. Sen de yaxşı dayana, sen Allah. Sayın bura ne dəxli var. Mezlum eşşey vursun onları. O deyil. Bax nə qədər əskərimizi öldürüblər. Min dəfə imama dua oxuyursan, bircə dəfə də Yezidə dua oxu da. Öldürülən əskərlərin də atanası var axı. Onların nə günahı var? Biz Yezidə dua oxumarıq, oğlum. Bura niyə gəlirdilər ki? Oturardılar ev işiklərində. Ata-analarının yanında sağ-salamatda qalardılar. Mənim balam bir onlardan soruş da. Xeyir ola. Qışın bu oğlan çağında sülənirsiniz küçə-küçə. Nə istəyirsiniz? Və ya bu gün ayın neçəsidir? Sən Azərbaycanlıların rəhbərisən. O gələn əskərlərin yox. Yiyə dur xalqına. Bir danış, bir soruş. Artıq soruşmaqdan keçib ana. Hər iki tərəfdə qan var, qırmızı qan. Artıq qanları da qırmızıdır, sifətləri də. Thank you.
Necə keçdi? Qanlı və şanlı. Burada təzə nə xəbər? Heç nə, biz də televiziya tərəfə getmişdik ki, kaset tapaq. Amma bir qiriyyətlər heç nə çəkməyiblər. Ya da ki, deyirlər ki, çəkməyiblər. Sonra Pərviz adında bir oğlana rast gəldik. Sən demə, o operatordur. O da gecə çəkilişlərində olub, özü çəkib. Sonra bizə bir dənə kaset verdi. Sonra qaydanda televiziyanın qabağında bir amerikanlı var idi. O da gecə çəkilişini axtarırdı. Fikirləşdim ki, bu bizə lazım olar. Dedim, bizdə var, gəl verərik. Sonra onu bura gətirdik. Başın xarab olur. Nə Amerikanlı? Onların hamısını KGB güdür. Bir dəqiqə deyən, biz yolu gələndə üç dəfə fırlandıq. Quyruq yox idi. İkincisi isə o elə belə adam deyildi. Söhbətindən belə çıxdı ki, Mehdinin dostudur. Necə yəni mənim dostumdur? Viktor? Dobrý večer. I promised you I'd come. Besides, I'm a journalist. If you want to know where the truth is, you go where it is. Как ты доехал? Потом. Поговорим. I don't have much time. I have an interview with the commandant of the city, and this combination of Janis Joplin and Fanny Kaplan kept me captive for an hour. But I'm much at present. The latest news from Moscow. Only cost me $100 to get it out of the country. Что здесь? Believe it or not, Heydar Aliyev, Azerbaijan's representative in Moscow, today spoke out against sending Russian troops to Baku. Heydar Aliyev? Да, да, да. Найдите мне предателя! Я знаю, утечка была изнутри. Крыса среди нас! Поймать и оторвать яйца! Немедленно проверьте все личные дела азербайджанцев, работающих в штабе! Откуда? Ну, кто владел информацией, ну, про Михалыча? Это был четко спланированный теракт! Откуда знали маршрут Михалыча? Максим Евгеньевич, я все понял. Все будет сделано. Да приступайте к делу! Вы свободны. Там находится целая 4-я армия, там находятся дивизии десантных войск, там находятся войска внутренних войск МВД. Зачем нужно было дополнительно сюда вводить войска? Повторяю, я это категорически осуждаю, считаю это антигуманным, антидемократичным, противоправным актом, приведшим к тяжелым последствиям. Люди в Азербайджане, руководство в Азербайджане, которые приняли такое решение, должны нести ответственность за это. И прежде всего должен нести ответственность перед своим народом визиром, который удрал... Sorry, я мешаюсь, but Aliyev was first deputy to the chairman... Первый заместитель председателя. Совета министр СССР. Maybe number three СССР. Number one, один in Azerbaijan. Большой человек. Başa düşməyənlər üçün,
Harici qonağımız deyir ki, Heydər Əliyev Şah İsmail Xətaydan sonra 200 milyon adama rəhbərliyə edən yeganə Azərbaycanlıdır. Deməli, biz şərait yaratmalıyıq ki, o Bakıya gələ bilsin. Druja, Orçin is denials, but I have to interview the commandant, catch a plane and pokazat miro vaše kasieto. Здесь все видео, что мы нашли. Все, что советская армия натворила 20 января. А коменданту скажи, что он козел, я его порву. Пуня, don't worry, it's dynamite. Спасибо большое. Merci. Can you arrange a car for me? Otherwise, I'm going to miss everything. Yeah, sure, no problem. Those two guys take care about you. You take care of yourself, my friend. Victor, please do all the best for showing this tape to all the world. We can't survive alone. Pavel Min. Sen de ondan şüphelenirsen? Şüphelenirim. Ben sadece hesap aparırım ki bizde böyle canik, handsome muhbirler yoktu. Bəhtim açılardı. Qulaq as. Sənə Mehdi'nin ingilis dilində bu Amerika şpiyonu ilə pıçıldamağı şüpheli gelmedi. Bundan sonra Mehdi'ye necə inanmaq olar? Çox asan. Alırsan dəstəmazı, sonra dayanırsan qibləyə tərəf və deyirsən, Mehdiyə inanıram. Gürbətdən illə Allah. Ay qız, sərfat vaxtı deyil. Biz burada Azərbaycanın müstəqilliyi uğrunda vuruşuruq. Qorxmursan ki, bir imperiyanın altına çıxıb sonra o birinin altına girərik? Yox. Estağfurullah, Rəbbi və tübələy. Səndən adam olmayıb olmayacaq da. Neyse, gedim dəstəmazımı alım, namazımı qılım. Dua eləyəcəm ki, Allah sənin günahlarından keçsin. Səhv eləmirəm, sən Mixailiç yola salan siz olmuşsunuz. Onun maşınının yola düşmə saatını da məhz siz müəyyənləşdirmişsiniz. Bu məlumat sizdə haradandır? Sovet KGB məktəbi səhrada itən iynəni belə tapa bilər. Maraqlıdır. Siz axı inqilabçılara niyə qoşulmuşsunuz? Axı siz o qədər də səfəh adama oxşamırsınız. Belə zənn eləyirsiniz ki, 3-4 küçə uşağı nəhəng Sovet hökumətinə güc gələ bilər, hə? Mən heç kimə qoşulmamışam. Sizin dediklərinizi isə hələ sübut eləmək lazımdır. Bu bir neçə saatin işidir. Siz onsuz da buradan çıxa bilməyəcəksiniz. İstintak gedənə qədər bu binaya giriş var, amma çıxış yoxdur. Əgər ştab növbətçisi öz kitabçasını gətirib ortalığı atsa, və ya milisə müraciət eləsələr, onda işiniz çox şuluq olacaq. Qulaq asın, cavan oğlan. Hər bir çətin vəziyyətdən çıxış yolu var. Bu məsələdən də ləyaqətlə bir Sovet KGB zabiti kimi şərəflə çıxmaq üçün yolunuz var. Bəzən ölüm şərəfli yolun başlanğıcı olur. Sizi və yerləşdiyiniz yeri aşkarlayıblar.
birazdan size gelecekler. Hele şehitlerimizin Kirov Parkı'nda bastırılmasının karşısını almak meksediyle tehribat hazırlayırlar. Toplantı kurtaran kim size gelecekler. İsteyirler ki sabah cemaat arasında çaknaşma salsınlar. Çaknaşmanın aradan kaldırmak meksediyle gülle atacaklar. Kırgın yaratacaklar. Bir sözle 20 yanvarı tekrar eleyecekler. Bunun karşısını almak lazımdı. Her şey bu toplantıda hallolunur, başa düş. Yok, yok, yok. Mən sənin qərargaha gəlməyini istəmirəm. Sadəcə olaraq səndən tələbim və əmrim odur ki, yerləşdiyiniz yeri tərk edin. Bura gəlib gəlməyəcəyini özün bilərsən. Bura bax, vaxt itirmə. Nəysə, danışa bilmirəm, sonra danışarıq. Əlvida. Медленно свяжись с дивизионом и вызови подмогу. Это из штаба комендатуры. Немедленно пришлите подкрепление в штаб. Нас атакуют экстремисты, их много. Они хотят захватить здание. Немедленно высылайте подмогу. Toplantı zadı yoktu. Yarabbim. Seni sunmalı kömək ol, yarabbim. Sana təvəkkül. Gədini çıxsa! Qalavik qüvvə çağırıblar texnika ilə. Gedirik qabağa, yalnız qabağa. Nə var qabaqda, qız? Uğrunda vuruşdurmu, sasatlıq? Qalq qabağa. Qabra. Allah, heç kim olsun, kokteylim yoxdur. Vaz, vaz. Şirin aşağıda, atar, atar. Yalnız. Thank you.
Zətə yarıma baxıram. Qorxulu bir şey yoxdur. Deşib keçib. Komandir, sən get. Ax mən burada. Zətə, o kinoya bir də baxma, yaxşı? Tapancan üstündədir. Ay qız, nə olub sənə? Özünü elə alsan Azərbaycan qəhrəmanısan, yaddan çıxdı. Ey! Dur gedək. İndi bu üç uşaqlara kömək gələcək. Dur. Sən burada nə edirsən? Sən axı Moskvada idin. Bəs sən burada nə edirsən? Silahı qoy yerə. Nəcəf Nərimanoviç, o axı ekstremistdir. Sənə dedim, silahı qoy yerə, özündə çıx otaqdan. Tez ol. Bu binadan necə çıxa bilərik? Sizin çıxış yolunuz yoxdur. Babacan, səhv edirsən. Hamının çıxışı olur. Bizim də çıxışımız. Sənsən. Zita! Zita! Nəsəl qəhrəmansın. Deyirəm sənə. Tez elə. Ay, sağ ol. Bax belə. İndi hoppan aşağı. Xilas elə həyatını. Qaç, tez ol! Sən də qal, qardaş. Yenə başladın böyük-böyük danışmağa. Vaxt azdır. Qaç! Qaç! Stəyət! Ne streləyətsin? On niyə nujən živim? Ne deyəsən, anan? Namaz üstədə. Qorumamanı. Mehdi!
Gelmirsen. Oğlum, gecikirik. Selam Meleküm. Hacı gel. Salam aleyküm. Allah rahmet eylesin. Allahümme salli ala Muhammedin ve ali Muhammed. Allah bütün şehitlerimize rahmet eylesin. İnşallah yerleri cennettedir.